Salamlar əmərkəsi dostlar və bu günləri sizə informativ bir video çəkmək istəyirəm. Son zamanlar belli ki, piramidalar cəmaatın beli qırıb və bu haqda mən belə bir video hazırladım ki, siz artıq başa düşəsiniz ki, piramida necə işləyir və piramidalar niyə bata bilir. Deməli belə, piramidaları mən iki yerə, iki tipə ayırmışam. Var faiz verən piramidalar, hansı ki deyir ki, pulu qoy, aylıq sənə faiz verəcəm, heç kimi dəvət eləməsən də olar və yaxud belə bir şeylər. Amma əslində sən orada dəvət eləyirsən, çünki dəvət eləyəndə də sənə əlavə faiz gəlir və bu səni şirinləndirir və sən dost danışmara yığırsan, nəhayət ki, hamınız oradasınız. Bu piramidalar və təbii ki, yalnız dəvətdən qazanılan piramidalar. Hansı ki deyir ki, adam dəvət elə, nə 30 manat qoysun, sən 15 manat qazan və yaxud 30 manat qoysun, sən 6 manat, 7 manat qazan. Yəni bu piramidalar. Adətən belə piramidalar belə işləyir. Faiz gəlir verən piramidalar, məsələn, aylıq 25%, 2 ay 50% və yaxud digər planlar sizə təklif edə bilirlər. Və təbii ki, bu planları biz ən axırda razbirat eləyəcəyik ki, görək piramida həqiqətən də pul qazana bilir, yoxsa əldən alıb vəliyə verir, vəldən alıb pirvəliyə və beləliklə davam eləyir. Dəvət et, bu digər piramidada isə hardakı dəvətdən qazanırsan, burada dəvət etdiyiniz adamların aldığı paketdən gəlir verən piramidalar. Məsəl üçün, hər bir dəvətinin qoyduğu pulun 10, 15, 20, 25%-i gəlir sizin balansımıza və yerdə qalan isə gedir piramidanı quran adminin cibinə. Piramida adminlərinin real olaraq qazancı nədir? Bütün hallarda burada, yəni faiz gəliri verən piramidalarda piramida qoyulan bütün pullar adminin əlindədir və o haçan əyənləri piramidanı exit scam eləsə, təbii ki, bu haqda yəni danışacaq var hələ bura, exit scam olasa və onun qazancıdır. Yəni, misal üçün, ola bilər 1 milyon dollarla da çıxa bilər, piramidadan 2 milyon dollarla da çıxa bilər və yaxud elə piramidan seyfi onun əlindədir, yəni orada olan pulları özü üçün gün ərzində xərcləyə bilər, özü üçün avtomobil ala bilər, ev ala bilər, çünki orada pul çoxdur və hələ ki ödənişlər eləmək olur. Və yaxud piramida digər hansı ki dəvətdən qazanc əldə edirsən piramidalar, nə paket alırsan o paketdən ki, məsələn, nəsə gedir, həmin adam da çıxardır, onun 200 manatlıq paket alırsan, 500 manatlıq paket alırsan, nə alırsan, almırsan, və olsun söhbət bildiyinizdən hansı piramidalardan gedir, dəvət üzərində qurulan piramidalar. Bu zaman isə dəvətlilərdən gələn gəlirin qalan hissəsi, yəni məsəl üçün, hansısa şirbala mənə çağırıb, deyir ki, gəl paket al, mən gedirəm 200 manatlıq, məsəl üçün, bir dənə paket alıram Şirbalanın mənə dəvət elədiyi piramidadan və o 200 manatın, məsəl üçün, 50 manatı gedir Şirbalanın cibinə, qalan 150 manat da gedir piramidanın balansına və təbii ki, orada admin və o piramidanı quran adamların cibinə və 50 manat da burada Şirbala qazanır. Yəni, o dəvətlərdən gələn gəlirin qalan hissəsi, hansı ki, mənim 150 manatım adminin cibinə gedir, bax, o adminin qazancıdır. Piramidanın sonları adətən necə bitir? Faiz gəliri verən piramidalarda biraz vəziyyət başqa cürdür. Admin gələn pulun azalması və ödənişlərin çoxalmasını gördüyü də exit scam edir. Yəni, nə deməkdir? Admin görür ki, artıq yeni insanlar gəlmir, köhnə insanlar da artıq pullarını istəyirlər. Seyfdə olan pul da bitir, sona çatır və məcbur olur proyekti və yaxud həmin piramidanı exit scam eləsin. Çünki birinci heç adminin cibində o qədər pul yoxdur ki, köhnə pul qoyanların pulunu qaytarsın. Və təbii ki, eləməlidir, burada artıq exit scam eləməlidir. Exit scamın da bir çox növləri var. Mən indi istəyirsinizsə, belə eləyək, bir dənə keçək bizim burada ikinci publikasiyamıza və baxaq görək faiz gəliri verən və adi piramidalar nədir. Sonra bura qayıdaq və exit scama, belə deyək də, bir növ aydınlıq gətirək. Digər piramidada isə hardakı dəvətdən qazanırsan, adətən adminlər ciblərindən heç kəsə, heç nə vermədiklərinə görə piramidanı maksimal şəkildə çox saxlaya bilirlər. Bəli, o hansı piramidalardakı adminlər faiz vermir, məsəl üçün, heç kimə borcu yoxdur adminin, hamının adminə borcu var. Orada təbii ki, admin üçün exit scam eləmək, yəni, məntiqsiz gəlir. Çünki artıq oradan onsuz da, yəni, orada kimsə dəvət eləyir, ondan 50 manat ona gedir, 150 manat bunun cibinə gedir. Yəni, belə dedi, bedava pendir gəlir onun üçün. Ona görə də adətən dəvət üzərində qurulan piramidaların batma vaxtı daha çox vaxt çəkir. Yəni, olabsın ki, sayt admini tutula və yaxud hansısa ölkələr tərəfindən həmin sayta qadağı qoyula və yaxud bələncisinə gedə bilər. Yəni, bütün hallarda burada, məsəl üçün, faiz verən də, 10-15%, 20% verən piramidada adminin heç kimə borcu yoxdur. Amma faiz verən piramidada adminin hamıya borcu var. O hamının pulunu 50% artırıb özünə qaytarmalıdır. Belə bir öhdəliyi götürüb üstündə. Və təbii ki, bu halda da görür ki, çatdıra bilmir, çünki o pulu real olaraq heç bir biznesdə 50% və yaxud, nə bilim, 25% aylıq, 50%, 2 aylıq, 3 aylıq, 5 aylıq qazanmaq çətin məsələdir. Yəni, pulu 25% artırmaq olsaydı, bunu bizim Milli Bank ya da nə bilim, hansısa banklar eləyərdilər.
depozitlərin üstünə illiyi də 5-6 faiz yox, illiyə, illiyi 5-6 faiz yox, hələ 2 aydan bir 25 faiz verərdilər. Amma nədir? Reallıq bu deyil. Gəlin baxaq görək bütün hallarda faiz verən piramidaların iş prinsipi necədir? Faiz verən piramidanın iş prinsipi belədir ki, piramidanın ümumi balansı var, adminin seyfi, yəni adminin əlində olan seyf və onun içində olan pullar. Gələn insanlar adətən pulu adminin seyfinə göndərir. Bax, bütün gəlirlər yazmışam. Gəlirlər hamısı adminin seyfinə gedir. Və adminin seyfindən çıxarlara ödənilir. Yəni, kimlər ki yeni gəlir, onların pulu adminin seyfinə gedir. Kimlər ki köhnədən iştirak edib və pulunu almaq vaxtıdır, təbii ki, o pulların da adminin seyfindən alırlar. Yəni, adminindən və yaxud öz üzrünə, biləm, komanda lideri digər məsələlər, yəni, bunlar öz üzrünə, bir işte komanda lideri var orada, nə biləm, PR manager, nə biləm, işverəni, nə biləm, nəyi, belə şeylər var orada. Və o oradan təbii ki ödənişləri çıxarlara ödəyir. Amma məsəl üçün digər piramidalarda, yəni yer ödənişi verən piramidalar, hansılar ki paket alırsan, raket alırsan və adam dəvət eləməlisən ki mütləq pul qazanasan, bu zaman nə baş verir? Gəlirlərin 70% adminin seyfinə gedir, 30% isə çıxarlara gedir. Yəni nə deməkdir? Burada məsəl üçün gördüyünüz kimi, məsəl üçün Əli Vəlini dəvət edir. Bu zaman nə olur? Məsəl üçün belə deyək, Əli məni dəvət edir. Bu zaman nə baş verir? Mənim ödədiyimin pulun 70% gedir adminin seyfinə, 30% də gedir Əlinin balansına və Əli öz balansından onu çıxarış edir və Əli sevinir ki, aha o pul qazandı. Yəni belə, Əli deyə bilməz ki, adminə, admin sən mənə pul borcusan. Çünki artıq 30% qazandı. Çünki məni dəvət eləmişdi, mən paket almışdım və o paketdən ona 30% gedmişdi. Çox, bu halda da adminin yeganə rəsxodu nədir? Adminlərin, ümumiyyətcə, belə yer paket satılan, raket satılan, belə adminlərin ümumiyyətcə, yeganə sərfiyyatı odur ki, reklamda ola bilər, sərfiyyatı ola bilər, amma yenə də reklamda da ehtiyac yoxdur. Çünki burada olan, nə bilim, Əli, Vəli, Pirvəlilər ki var, bunlar bu piramida bələdiyyədə fanatları və piramidaya qoşulan onun sektantları, bunlar onsa reklama eləyirlər bunu. Yəni piramida reklamı piramida admini üçün pulsuz olur. Və sadəcə onlara saytın inkişafına gələn pulun 2-3% xərcləyə bilər. Həm saytda bir dənə banner düzəldə bilər, hansısa maraqlı video çəkə bilər, şəkil düzəldə bilər və yaxud verələxər. Yəni belə də saytın inkişafına, saytın skriptinə, nə bilim, DDoS hücumlardan qorunmasının zadının inkişafına zadına. Yəni budur, rəsxodu budur. Amma faktiki olaraq piramida admini, yəni yer ödənişi olan piramida admini daha, belə deyək də, çox qazanır. Daha çox qazanır. Və exit scam nədir? Buna qayıdırıq indi. Exit scam o deməkdir. Exit scam nə deməkdir? Yəni admin artıq adətən exit scamı eləyir faiz verən piramidanın adminləri. Təbii ki, bunlar bu bir tiplər də eləyirlər. Bu bir tiplər də mümkündür. Faiz verən piramida adminləri exit scam eləyir. Exit scam o deməkdir ki, aradan çıxma vaxtıdır. Yəni artıq admin görür ki, pul istəyənlər çoxdur, amma yeni pul qoyanlar yoxdur. Və yaxud krupni investorlar var, hansılar ki deyir ki, daha bizim faizimizlə pulumuzu qaytar. Amma yeni pul qoyanlar yoxdur. Yeni pul qoyan da olmasa, adminin ümumi seyfində pul azalır. Və admin, təbii ki, ümumi seyfində olan pulu öz pulu kimi, yəni özünə o qədər əzizdir o pul, onun öz pulu kimidir. Və o pulu vermək istəmir. Bu zaman exit scam edir. Exit scamda adətən bu cür bahanələr baş verir. Yəni bu cür hadisələrlə exit scam baş verə bilir. Məsəl üçün, birinci exit scam növlərindən biri piramida admini tutuldu. Yəni bu belə deyək də exit scamlardan biridir. İkinci, piramida iflasa uğradı. Üçüncü, piramidanın balansında olan pullar xakerlər oğurladı. Yəni bunlar hamısı çox vaxt bahanədir. İnanın ki, piramidalarda bu xakerlər oğurladı falan peşməkən bunlar çox vaxt bahanə kimi gedir. Piramida balansında olan pulları xakerlər oğurladı və yaxud dördüncü bölümə admin bütün pullarla xarici ölkəyə qaçdı. Məsəl üçün, bu yaxınlarda Rusiyada bir dənə krupnu, bir dənə piramida var idi. İnsanlar kreditdə, borca xərcə girdilər və ən sonda da piramidanın admini bütün pulları götürüb ölkədən qaçdı, aradan çıxdı, getdi başqa ölkəyə, orada özünə bir dənə vətəndaşlıq falan aldı və indi öz üçün orada yeyir cəmatın pulunu, cəmat da burada hələ ki kredit ödəyir. İndi isə baxaq, faiz gəliri verən piramidaların iş prinsipi necə ola bilərdir? Məsəl üçün, mən admin olaraq, məsəl üçün, mən bir piramida adminiyəm və mən aylıq, məsəl üçün, gəlir verirəm. Tutaq ki, mən şərti olaraq bir rəqəm götürürəm, hansısa piramidaya söz atmıram. Məsəl üçün, mən deyirəm ki, mən 2 aya 50% verə bilən bir adminəm və gəl mənə pul verin, mən sizin pulunuzu 2 aya 50% qaldıram. Bu sözü mən kiməsə deyəndə hansısa bir ağıllı adam çıxıb mənə deyir ki, ay admin, sən bu qədər ağıllısansa, əgər sən bu qədər kəlləsənsə, get onda bankdan 10 min, 10 min manat borca pul götür, kredit götür,
10 min manat bir dəqiqə tapmaq elə də bir böyük problem deyil də. Yəni bilirsiniz, banklar bir dəqiqə 10 min manat atacan bez problem kredit verə bilir. Get 10 min manat kredit götür, əgər sən 50% ayıqdan da pulu artıra bilən adamsansa və özün elə də, niyə görə sən deyirsən ki, gəl mənim proyektimə pul qoy. Mən də fikirləşirəm ki, aha, düz deyir. Ola bilsin ki, mən bunu real olaraq bacarsam nə baş verə bilər? Deməli, mən gedirəm 10 min götürürəm bankdan. 2 ay sonra həmin 10 min 15 min olur, çünki mən 50% artırdım pulu. 4 aydan sonra həmin, yəni bu başlanğıc pul, bax burada hər dəfə 50% gəlir üstünə. 4 ay sonrakı məbləğ 22.500 olur, 6 ay sonrakı məbləğ 33.750 və yaxud 12 ay sonrakı məbləğ, belə deyək də, məsəl üçün, mən 10 min kredit götürdüm və ay boyu ödəmirəm banka, ilin axırı gedəcəm ödəməyə, 10 min üstünə cərimə də gəlib, tutaq ki, əlavə 10 min, 20 min. Hətta mən, yəni 12 ay ərzində banka heç nə qaytarmasam belə, 12 ay ərzində hər 2 aydan bir pulumu 50% artırmaq bacarığım olsa, mənim düz 12 aydan sonra əlimdə 113.890 AZN ola bilər. Əgər mən bunu həqiqətən də bacarıramsa. Yəni bunu bacarmaq çətin məsələdir. Yoxdur belə bir şey, başa düşürsünüz? Yəni burada fırıldaq nədən ibarətdir? Yəni məntiqlə bir adam sadəcə kalkulyatoru qoymalıdır qabağına. Deməlidir ki, bu Həsən mənə deyir ki, mən pulu belə-belə artırıram da aylıq məsəl üçün 2 ayda 50% və yaxud da 1 ayda 30% artıram. Məntiqlə qoymalsan ki, əgər bu Həsən bunu bacarırsa, niyə bu Həsən gedib bankdan 10 min manat götürüb? Hər 2 aydan bir otursun evində, kompüterinlə nə alır, nə satır, nə trade eləyir, nə hoqqa çıxardırsa çıxartsın. Elə pulun arasında, çünki Həsən bu 10 min manatla, əgər Həsənin dediyi söz düzdürsə, yəni o pulu 50% artıra bilirsə, Həsən bu 10 min manatla 26 aydan sonra balansında 1.9 milyon AZN ola bilər. Yəni o həqiqətən də 50% artıra bilirsin. Biraz buna, yəni riyaziyyat lazımdır da, başa düşürəm, yəni çox adam belə deyək, riyaziyyatı heç xoşlamır. Yəni, açın da, bu kalkulyator deyilən bir şey var. Açın bu kalkulyator zibili, yazın ki, oradakı 10 min manat bankdan götürən adam, əgər pulu hər 2 aydan bir 50%, 40%, 25% fərqi yoxdur, nə qədər artıra bilirsə, o adam, gör, 26 aydan sonra, mən hələ burada uzatmıram, ha, qrafiki, 26 aydan sonradır, 26 aydan sonradır bu alınan rəqəm. Təsəvvür eləyin ki, 26 aydan sonra 1 milyondur balansında. 28-ci ayda plus 50% gələcək də, çünki bu adam 2 aya 50% artıra bilir. Bu şey 2 bunun 50% nə də deyilir, nə bilim? Yəni 1.9 burada heç kalkulyator ehtiyacı var məhəllə gəlir ki. Məsəl üçün 1.945 595 plus 50%. Bu adamın növbəti 2 ayda söhbəti pulu ya söhbəti nə idi? 918.392 AZN eləyəcək. Başa düşürsünüz, bu 50% zarafat söz gəlməsin sizə. Və bu adamım ikicə ilə də, yəni bu həmin Həsən mənə deyən ki, ya gəl 10 min qoy bura, ayda 50% artacaq. İkicə ilə 2 milyon 2.9 milyona qaldıra bilər pul. Yəni Həsən bunu bacaran olsaydı, inanın Həsənin mənim qara qəpimə deyil. Həsən məni heç yerə dəvət eləməzdir. Gedib öz oturub belə pulun qazanardı. Amma yoxdur belə bir toy bayram və sadəcə olaraq bunlar hamısı yalandır, feykdir. Ümumiyyətlə məsələ görürəm ki, piramidalara inanmayın. Çalışın piramidalardan uzaq olun. Piramidalarda həmişə başda duranlar və ən əvvəldə girənlər əsasən qazanır. Yəni piramidalar yəni heç vaxt şirkət ola bilməz. Və heç bir şirkət bu qazancı verə bilməz. Əgər bir şirkət belə bir qazanc verə bilsəydi, belə bir qazanc yerə verə bilsəydi. Birincisi, o şirkət hələ gedib 10 min özü kredit götürüb 2 ildən sonra milyonçu olardı. İndi burada hələ 5 ildən sonra bəlkə də milyarderdən qalxmaq olar. Yəni bu hesablaya getsə, kim istəyirsə otursun evdə hesablasın da. Yəni olsa bekarçılıq, bekar adamlar çoxdurlar. Gəlirlər gic-gic kommentlər yazırlar. Yəni hansısa bekar adamlar çoxdur. Oturun hesablayın da, mal beyninə girsin həmin o sırf o gic-gic komment yazanlar var. Bax, onların mal beyinlərinə girsin bu. Bax, belədir. Yəni, piramida belə işləyir. Mən uje boğaza yığılmışam sizin bu piramidalarınızdan. Piramida nə belə gəldi, nə bilim, piramida real olaraq 2 aya 50% qazanır. Real olaraq piramida 2 aya 50% qazansa, bax, nəticə bu olmalıdır. Nəticə bu olmalıdır. Və bu nəticəni verə bilən adamın heç kimə ehtiyacı yoxdur. Pulun 2 aya 50% və yaxud daha çox artıra bilən adamın heç kəsə ehtiyacı yoxdur. Başa düşürsünüz, heç kəsə ehtiyacı yoxdur. Məndən bu qədər, özünüzə müğayət olun.
maşeniklərə, fırıldaqçılara inanmayın, sağ olun.